Hoş gelmişsiniz. Ben sizi yürekten selamlıyorum. Bu kadar ki siz Azerbaycan'a sefer edirsiniz. Muharibeden sonra Azerbaycan'a sefer eden ilk Avrupa nümayəndə heyətidir. Və yəqin ki, bu təsadüfü deyil, çünki İtaliya ilə Azərbaycan arasındakı əlaqələr çox sürətli inkişaf edir və bugün ən yüksək səviyyədədir. Siyasi əlaqələr hesab edirəm ki, ən yüksək səviyyədədir. Mənim bu ilin əvvəlində İtaliya etdiyim dövlət səfərim bunun bariz nümunəsidir. Səfər zamanı bir çox önəmli sənədlər imzalanmışdır. Onların arasında çox ölçülü strateji tərəfdaşlıq haqqında sənəd xüsusi yer tutur. Bu sənəd bizim strateji tərəfdaşlığımızı bir daha təsdiqlədi. Səfər zamanı həm prezident, həm baş nazirlə görüşlərim əsnasında bir çox önəmli məsələlər müzakirə olundu. Eyni zamanda Senatın və Nümayəndələr Palatasının rəhbərləri ilə mənim görüşlərim də çox gözəl keçdi. Bildiyiniz kimi, iki il bundan əvvəl İtaliya Prezidenti Cənab Mattarella Azərbaycanda rəsmi səfərdə idi. Bu səfərlər iki tərəfli əlaqələrimizin çox möhkəm zəmində olmasını göstərir. Və bugün İtaliya-Azərbaycan əlaqələri həm siyasi, həm iqtisadi, həm bütün başqa sahələrdə çox uğurlu inkişaf edir. Siz bilirsiniz ki, İtaliya Azərbaycanın birinci ticarət tərəfdaşıdır. Keçən il ticarət dövriyyəmiz 6 milyard dollara çatmışdır. Bunun böyük hissəsi enerji resurslarına aiddir. Amma mən hesab edirəm ki, gələcək illərdə qeyri-neft sektoru da bizim aramızda xüsusi çəkiyə malik olacaq. Energetika sektoruna gəldikdə, bildiyiniz kimi, yaxın gələcəkdə TAP layihəsi istismara veriləcək. Və bu, şübhəsiz İtaliya-Azərbaycan əlaqələrini daha da möhkəmləndirəcək. Humanitar sahə ilə bağlı da bizim böyük planlarımız var və bir çox artıq reallaşan layihələrimiz var. İtaliya dövlət səfərim çərçivəsində, eyni zamanda təhsil sahəsində əməkdaşlıq müzakirə olundu. İtaliya-Azərbaycan Universitetinin yaradılması ilə bağlı razılığa gəlmişik. Və Bakıya qaydandan sonra məsələ ilə bağlı müvəffiq göstərişlər mənim tərəfimdən verilmişdir. Və hesab edirəm ki, yaxın gələcəkdə universitet üçün bina da inşa ediləcək. Mən bu məsələni diqqətimdə saxlayıram və mənə müntəzəm olaraq bu məsələ ilə bağlı məlumatlar verilir. Onu da bildirməliyəm ki, mənə verilən məlumat əsasında orada bir neçə fakültə fəaliyyət göstərəcək. Bu siyahıya baxanda gördüm ki, orada memarlıq fakültəsi yoxdur və təklif etdim ki, bu əlavə olunsun. Çünki İtaliya memarlığı ümumbəşəri dəyərdir və ölkəmizdə geniş vüsət almış tikinti sektorunun əlbəttə ki, müasir bir kəmi olmalıdır. Əlbəttə ki, İtaliya-Azərbaycan Universitetində təhsil alacaq gənclər, onlar artıq iki ölkə arasındakı əlaqələrə xüsusi töhfə verəcəklər. Mən eyni zamanda sizə təşəkkürümü bildirmək istəyirəm ki, siz həm Gəncəyə, həm Ağdama səfər etmişsiniz. Ermənistan dövlətinin törətdiyi hərbi cinayətlərini görmüşsünüz. Ermənistan tərəfindən törədilmiş hərbi cinayətlər göz qabağındadır. Döyüş meydanında məğlubiyyətə uğrayarkən Ermənistan mülki vətəndaşları atəşə tutub. Gəncəni Ermənistan ərazisindən balistik raketlərlə atəşə tutub. Bu hərbi cinayətdir və bu cinayətə görə Ermənistan rəhbərliyi cavab verəcək. Müharibə zamanı 94 mülki şəxs həlak olmuş, 400-dən çox yaralanmış. Və bu balistik raketlərlə zərbə təsadüfi xarakter daşımırdı, məqsədyönlü şəkildə mülki vətəndaşların yaşadığı məkana istiqamətləndirilmişdir və gecə vaxtı ki, daha çox qurbanlar olsun. Ağdam şəhərində gördünüz, daha doğrusu artıq şəhərdən bir şey qalmadı, bütün binalar orada dağıdılıb. Bu, Ermənistan faşizminin eybəcər sifətini göstərən cinayətdir. Onlar hesab edirlər ki, Azərbaycanlılar bu torpaqlara heç vaxt qayıtmayacaqlar. Amma biz qayıtmışıq, döyüşə-döyüşə onları torpaqlarımızdan qovduq.
Onlar bizim kabağımızda diz çöktüler ve indi ülkemizin yeni dövrü başlıyor. Bütün o bölgeleri biz yeniden vuracağız. İlkin adımlar atılır, ilkin infrastruktur layihelerine start verilir. Ama Ağdam'da gördüğünüz manzara demek olar ki bütün azat edilmiş torpaqlarda müşahidə olunur. Füzuli şəhərində də bir dənə də salamat bina qalmayıb, Cəbrayıl şəhərində də Zəngilan, Qubadlı eyni vəziyyətdədir. Kəlbəcər və Laçın rayonlarında orada Ermənistan dövləti qanunsuz məskunlaşma siyasəti aparmışdır. Bu da hərbi cinayət sayılır, Ceneva konvensiyalarına zidd olan bir addımdır. Ona görə bu rayonlarda bəzi yaşayış məntəqələrində bəzi evlər qalıb, orada ermənilər yaşayırdı. Ancaq noyabrın 10-undan dekabrın 1-inə qədər o vaxt çərçivəsində onlar bu bölgələri tərk etməlidirlər. Onlar orada da vəhşilik törətdilər. Evləri yandırdılar, söktülər. Halbuki o evləri onlar yox, o vaxta qədər 30 il bundan əvvəl orada yaşamış azərbaycanlılar tikmişlər. Meşələri yandırdılar, ağacları kəsdilər, yəni vəhşilik törətdilər. Dünyanın gözü qarşısında və beynəlxalq media qurumları da bu barədə reportajlar hazırlayıb mətbuata vermişlər. Bütün dünya indi gördü ki, Azərbaycan hansı vandallarla üz-üzə qalmış. Və bu vandallara qarşı tək başına müharibə apararaq öz ərazi bütövünü bərpa etmiş. İndi bərpa dövrü başlayır. Geniş miqyaslı quruculuq işləri aparılacaq. Əlbəttə ki, Azərbaycan şirkətləri ilk növbədə bu işlərdə iştirak edəcək. Və bizim üçün dost olan ölkələrin şirkətlərini də biz dəvət edəcək, daha doğrusu artıq dəvət etmiş. Və mən çox istərdim ki, İtaliya şirkətləri bu işlərdə, yəni bərpa, rekonstruksiya, yenidən qurma işlərində fəal iştirak edəsinlər. İtaliya tərəfinə artıq bu təkliflər verildi. Yaxın günlərdə bildiyim kimi video konferans vasitəsilə ilkin təmaslar olacaq. Və əlbəttə ki, bir də demək istəyirəm ki, dost ölkələrin şirkətləri bu işlərdə iştirak edəcəklər. Əsl dostluq isə özünü çətin anlarda büruzə verir. Bizim üçün də bu müharibə eyni zamanda onu göstərdi ki, Azərbaycanın əsl dostları kimlərdir, hansı ölkələrdir. Və biz dostluğu qiymətləndirə bilən xalqı və sizin Azərbaycanın səfəriniz bir də onu göstərdi ki, İtaliya doğrudan da Azərbaycanın əsl dostudur. Bir daha xoş gəlmişsiniz. Sağ olun, cənab prezident, qəbul etdiyinizə görə. Sizin ölkəniz üçün olduqca belə bir xüsusi əhəmiyyət kəsb edən bir dövrdə burada olmaqdan məmnunluq hissi duyuruq. Və buna görə də məhz sizə olan dostluq hisslərinizi məhz ifadə etmək üçün əslində bu səfər üçün çoxdan hazırlaşırdıq və mütləq olaraq dedik ki, belə bir əhəmiyyətli bir dövrdə biz getməliyik sizin ölkənizə. Sizin də zatənlərinizin söylədiyi kimi bizim aramızda olan dostluq, onun məhz əlamətləri son illərdə xüsusi olaraq öz təzahürünü tapıbdır. Və əslində ki, həmin səfərə gəldikdə ölkələrimiz arasındakı bu səfərlər çox yüksək səviyyədə məhz təşkil olunmuşdur və İtaliya Respublikası Prezidentinin sizin ölkənizə rəsmi səfəri münasibətlərimizin inkişafında çox mühüm bir addıma çevrildi. Və sizin də məhz Romaya etdiyiniz səfər, dövlət səfəri bizim üçün, bizim tərəfimizdən strateji əhəmiyyət kəsb edən bir hadisə kimi qəbul olunur və biz də sizə dost olaraq biz bilirik ki, səfər çərçivəsində bir çox razılaşmalar və xüsusən də strateji tərəfdaşlıq haqqındakı sənəd, mühüm sənədimiz var. Və əslində bu elə bir sazişlərdir ki, onlarda çox konkret öhdəliklər və olduqca vacib bir mahiyyət əks olunur. Siz bizim ölkəmiz üçün məhz enerji daşıyıcılarının məhz ilk ixracatçı ölkəsisiniz. Və əslində belə bir keçmə-keçmik vaxtlarda məhz enerji təhlükəsliyini o ölkəyə məhz etimad edib biz həvalə edə bilirik ki, o ölkə ilə həqiqətən dostluq münasibətləri olsun. Və biz bu dostluğu daha da gücləndirmək istəyirik və bizim münasibətlərimizi daha da şaxələndirmək istəyirik. İtaliya Parlamentinin Deputatlar Palatasının sədr müavini Ettore Rosato Azərbaycanın münaqişədə həyatını itirən mülki şəxslərinə görə başsağlığı verdi. Gəncə və Ağdama səfərlərinə toxundu. O qeyd etdi ki, 30 illik işğal dövründə Ağdamda törədilmiş viranəliyin şahidi olurlar.
Hətta inanmaq belə çətin idi ki, burada nə zamansa insanlar yaşayıb, deyə vurğuladı. Ettore Rosato Prezident İlham Əliyevə İtaliya Nümayəndələr Palatası və İtaliya Senatının sədrinin salamlarını çatdırdı. Sonda xatirə şəkli çəkdirildi.